Herkese salam, hər birinizi kanalımda xoş gördük. Bugün sizə ilk videomuzu təqdim etmək istəyirəm. Qeyd etmək istəyirəm ki, Günay Tədris Mərkəzinin ibtidai sinif müəllimi və yaradıcısı Günay Şahbazovayam. Bugün sizə A səsi ilə başlayan şəkilləri izah edəcəm. Videoya keçməzdən öncə onlayn tədris mərkəzimiz haqqında sizə məlumat vermək istəyirəm. Deməli, bizim fəaliyyət sahəmiz bunlardır. Məktəbəqədər hazırlıq, ibtidai sinif hazırlığı, 1-ci, 2-ci, 3-cü və 4-cü sinif şagirdləri üçün nəzərdə tutulub, 5-ci sinif şagirdləri üçün Azərbaycan dili və riyaziyyat fənnindən hazırlıq, həmçinin ingilis dili hazırlığı və ingilis dili hazırlığımızda ibtidai sinifləri, məktəbə hazırlıq qrup uşaqlarını və 5-ci sinif əhatə edir. Rus dili bölməsi üzrə ibtidai sinif hazırlığımız var. Həmçinin rus dilindən danışıq dərslərimiz. Qeyd etmək istəyirəm ki, övladının rus bölməsi üzrə təhsil almasını istəyən valideynlər də imtahana hazırlıq üçün bizə müraciət eləyə bilərlər. Sosial şəbəkələrdə aktiv hesablarımız var. Həmçinin əlaqə nömrəmizi qeyd etmək istəyirəm. 051 989 32 52. İndi isə başlayırıq. Böyük A və kiçik A. Arı. Arı sözündə A səsi əvvəldə gəlir. Arı iki hecalı sözdür. Ayı. Ayı sözündə A səsi əvvəldə gəlir. Ayı iki hecalı sözdür. Alma. Alma sözündə A səsi əvvəldə və axırda gəlir. Alma sözü də iki hecalı sözdür. Baxın uşaqlar, bəs bu kimdir? Əlbəttə ki, bu anadır. Ana. Ana sözündə A səsi həm əvvəldə, həm də axırda gəlir və qeyd etmək istəyirəm ki, ana sözü də iki hecalı sözdür. Uşaqlar, şəkildə nə görürük? Şəkildə ay görürük. Ay sözündə A səsi əvvəldə gəlir. Ay bir hecalı sözdür. Davam edirik. Biz meşə kralı aslanı görürük. Aslan sözündə A səsi əvvəldə və ortada gəlir. Aslan iki hecalı sözdür. Ağac. Ağac sözündə A səsi əvvəldə və ortada gəlir. Həmçinin bu söz də iki hecalı sözdür. Ayaqqabı. Ayaqqabı sözündə isə A səsi həm əvvəldə, həm də ortada gəlir. Ayaqqabı dörd hecalı sözdür. Bu isə uşaqlar armuddur. Armud. Armud sözündə A səsi əvvəldə gəlir və armud sözü də iki hecalı sözdür. Ağız. Ağız sözündə A səsi əvvəldə gəlir. Ağız sözü də iki hecalı sözdür. Bəs sizin necə bildiyiniz A səsi ilə başlayan sözlər varmı? Davam edirik. Bu nədir uşaqlar? Əlbəttə ki, bu açardır. Açar sözü də iki hecalı sözdür və açar sözündə A səsi əvvəldə və ortada gəlir. Ananas. Ananas sözündə A səsi əvvəldə, ortada gəlir. Ananas sözü isə üç hecalı sözdür. Davam edirik dostlar. Bu nədir bəs? Bu alovdur. Alov. Alov sözündə A səsi əvvəldə gəlir. Alov sözü iki hecalı sözdür. Bu nədir bəs? Bu isə albalıdır. Albalı sözündə A səsi əvvəldə və ortada gəlir. Albalı sözü üç hecalı sözdür. Və son şəklimizə nəzər yetiririk dostlar. Bu nədir? Bu alçadır. Alça sözü iki hecalı sözdür. Bu sözdə A səsi əvvəldə və axırda gəlir. Qeyd etmək istəyirəm ki, dostlar,
Onlayn dərslərlə bağlı sizi maraqlandıran suallara cavab verməyə hazırıq. Əlaqə nömrəmizə bu barədə yaza bilərsiniz. Həmçinin 1 iyuldan dərslərimizə qoşulub yay tətilinizi daha da səmərəli edə bilərsiniz. Sizinlə mən idim Günay Şahbazova. Yeni dərslərdə görüşənədək sağ olun, salamat qalın.